Əlbəttə, kim istəyər ki, ali təhsil alıb gedib süpürgəçi işləsin, yaxud da hansısa ayaq yolunu yusun. Nigahların sayında artım o qədər də nəzərə çarpacaq dərəcədə deyil və bu da yəqin pandemiyadan irəli gəlir. Boşanmaların sayında da artım yenə pandemiyadan irəli gəlir. Çünki bütün dünyada, hətta BMT rəhbərliyi də açıqlama verdi ki, qapanmalar, karantin, fövqəladə hallar, pandemiya ilə bağlı tətbiq olunan məhdudiyyətlər nəticəsində hamı evə çəkildi və bütün monsterların ikizləri evdə üzə çıxmağa başladı. Bunu açıqlama Aslında jurnalist, teleaparıcı Aytən Səfərova deyib. Aytən Səfərova ailələrdə baş verən münaqişələrin bir çox səbəblərini sadalayıb. Bəziləri səhər gedib axşam gəlirdi. Kimsə tüfeylə həyat sürürdü və axşam evə gələndə yorğun olub yatırdı. Bəziləri də işsizlikli. Əlbəttə. Kim istəyər ki, ali təhsil alıb gedib süpürgəçi işləsin, yaxud da hansısa ayaq yolunu yusun. Nigahların sayında artım o qədər də nəzərə çarpacaq dərəcədə deyil və bu da yəqin pandemiyadan irəli gəlir. Boşanmaların sayında da artım yenə pandemiyadan irəli gəlir. Çünki bütün dünyada hətta BMT rəhbərliyi də açıqlama verdi ki, qapanmalar, karantin, fövqəladə hallar, pandemiya ilə bağlı tətbiq olunan məhdudiyyətlər nəticəsində hamı evə çəkildi və bütün monsterların ikizləri evdə üzə çıxmağa başladı. Bunu açıqlamasında jurnalist aparıcı Aytən Səfərova deyib. Aytən Səfərova ailələrdə baş verən münaqişələrin bir çox səbəblərini də sadalayıb. Bəziləri səhər gedib axşam gəlirdi. Kimsə tüfeylə həyat sürürdü və axşam evə gələndə yorğun olub yatırdı. Bəziləri də işsizlikdən evə qapandığı üçün işsizlikdən artıq əsəbləri gərilib. Hamı evdədir. Ona görə də insanlar əsəbiləşir, başlayırlar mübahisə etməyə və sonra da evdə zorakılıq başlayır. Yəni, bu səbəbdən yəqin ki, mənim hesabıma görə boşanmaların sayı artıb. Bu da əlbəttə ki, təəssüfləndirir. Çox təəssüf ki, kişilər indi qadınlardan daha dözümsüz olublar, əsəbləri daha zəifdir. Eyni zamanda da işsiz qalan kişilərin çoxu evdə zorakılıqla məşğuldur. Çünki iş tapmırlar, əsəblərini ailələrinin üstündə çıxarırlar. Amma əvvəllər boşanmaların sayı niyaz idi, çünki hamının işi var idi. Diplomu olan təyinatı üzrə işə düzəlirdi. İndi heç normal iş tapmaq olmur. Bəhbəhlə deyirlər ki, iş təklif edirik. İşdəki nə iş? Süpürgəçi. Təsəvvür edin ki, kimsə nazirliyə müraciət edir və ona süpürgəçi işinə təklif edirlər. Sonra da deyirlər ki, bizim təklif etdiyimiz işləri bəyənmirlər. Əlbəttə, kim istəyər ki, ali təhsil alıb gedib süpürgəçi işləsin, yaxud da hansısa ayaq yolunu yusun. Çox adam işsiz qalır. Evdə əsəbləşir, mübahisələr olur və sonu da gəlib boşanmalara çıxır. Boşanmaların bir səbəbi də hesab edirəm ki, insanlar türk seriallarına baxıb başqa eşqə düşürlər. Tez alışırlar, tez də sönürlər. Ümumiyyətlə, həm qadında, həm də kişidə səbr olmalıdır. Nəyə görə deyirlər ki, xeyirli və kədərli günlərdə, əsəbləşəndə də bir-birlərini sakitləşdirməyi bacarmalıdır. Dözümsüzlük, səbirsizlik əsas amillərdən biridir deyə Aytən Səfərova bildirib.